Mərd oğullarımız tarix yaza-yaza, tarixin bir parçasına çevrilib tarixə yazıldılar. Onlar şanlı zəfərimizi tarixin səhifələrinə öz qanları ilə həkk etdilər. Bu müqəddəs yolda canlarından keçərək şəhidlik zirvəsinə ucalanlar gələcək nəsillərə örnək olacaq ömür yadigar qoydular. Vətənin dar günündə silaha sarılan qəhrəmanlarımızdan biri də baş leytenant Bədəlov Cavidan. Körpəliyindən elə onun adını qoyandan elə bir şey o uşaq sərkərdə kimi oldu. Adı da elə sərkərdə adı oldu Cavidan. Adı gələndə elə bir dünya hamı istəyirdim ki, mənə desin ki, təbrik edirəm sənə oğlun olub da. Elə bir oğul idi ki, baxdıqca baxırdım. Həyatda onun bir dənə gülüşünə hər şeyimi qurban verəm. Baş leytenant Cavidan Bədəlov 28 mart 1996-cı ildə İsmayıllı rayonunun Talistan kəndində anadan olub. İlk təhsilini İsmayıllı rayon Talistan kənd tam orta məktəbində alıb. Hərbiyə hazırlaşırdı 9-cu sinifdə. Fizika müəlliməsi var idi, at çəkmək istəmirəm. Demişdi, nə olacaqsan, nəyə hazırlaşsan, demişdi ki, hərbiyə. Demişdi, ay bala, boşuna əziyyət çəkmə, səndən hərbisi yox, səndən qapıcı da olmayacaq. Akademiyaya daxil olmadan sonra gəlmişdi, getmişdi bizim, həmişə gələndə gedirdi məhdəm. Demişdi, müəllimə, məndən qapıcı yox, indi hərbiçi olar. Uşaqlıqda idmana və hərb sənətinə böyük marağı olması və vətənpərvər ruhda böyüməsi onun gələcək seçiminə də təsir edir. Gəldim, yoldaşıma dedim ki, bəs uşağı ali hərb məktəb olun, dedi, Azal, bu qədər sənət var, bu qədər ixtisas var, dedim, bilirsən, amma mən bunu arzumuram. Özüm hərbiçi olmuşam, övladım da istəyirəm hərbiçi olsun. Qarşıda heç nə deməli, dedi, Allah işinə olan diləsin, qoyursan qoy. Mən çox dedim, bala, hərbi işi lazım deyil, dedi, xeyr, mənim həvəsim hərbiyədir. Məktəbi bitirdikdən sonra peşəkar hərbçi olmağa qərar verən Cavidan, Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. Qabul olanda mən bir sənə vardım, dünyada sevincimin hərbi hüdudu yoxdur. Mən ona bir kəlmə sual verdim ki, ata, o qədər, indi mən dedim ki, sən hərbiyə, o qədər şeylər var, ixtisaslar var da. Dedim, mənim adım Cavidansa, o hərbi yolunda can yox, hər şeyimi qurban verməyə hazır. Azərbaycan Silahlı Qüvvələrinin en sayılı hərbi hissəsində zabit kimi xidmət edib. Xidməti zamanı peşəkar və vətənpərvər zabit kimi tanınıb, müxtəlif fəxri fərmanlarla və medallarla təltif edilib. Belə əməliyyatı keçirdim, kreditə girmişdim də, yəni. O 130 manatın, 90 manatın mamasına göndərdi ki, atam üçün yenə dərmanla versin. 130 manatın 90'ın elə oldu 100'ün göndərir ki, atam əziyyət çəkməsin. O pulla krediti də verdirir. Yəni, hamısı o 130 manatın içindir. Mən də ki, başqa qeydə hadi işləyirdim. Mən belə elə ağır əməliyyat keçirmiş adam, anası onkoloji xəstə. Vətən müharibəsində Kəlbəcərin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Müharibə zamanı cəsurluğuna və qorxmazlığına görə şəxsi heyət onu pələng ləqəbi ilə çağırır. Şanlı zəfərimizin qazanılmasında rolu olan cəsur zabitimizin xidməti dövlətimiz tərəfindən də yüksək qiymətləndirilir. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edilir. Müharibədən sonra vətənin keşiyində durmağa davam edən Cavidan Bədəlov Kəlbəcər rayonunda xidmət edir. 13 sentyabr 2022-ci ildə düşmən təxribatının qarşısının alınması zamanı Kəlbəcər rayonundakı döyüşlərdə iştirak edir. Ağır döyüşlər zamanı pələng ləqəbli qəhrəmanımız şəhidlik zirvəsinə ucalır. Şəkillər baxırdım, gördüm, bir şəkil şəhid gəldi, dedim, məkanı cənnət olsun. İkinci, dördüncü bir dənəsi var idi, dedim, yoldaşıma, gördüm, bu Tazəddinə oxşayır, kapital. Belə söyləndə gördüm, Cavidan, əlində belə, saat belə içmiyəndə. Cavidan mədəl olacaq, olmayanda, bu da xəstə gəlində, dedim, gördüm, bu Cavidan da ölür. Özümdən asıl, o hər şey mən ondan gizlədən aldı, ama mən telefonu attım qaban, dedim bu canlı, bu şey ondan sonrası da ya, özü tanıyasın. Şəhid xəbərimi biz telefonla bildik. El aləm töküldü ki, yalandı dedim, xeyr. Mənə töküldülər ki, getmə, getdim komissarlığa. Komissarlığa dedim ki, mənə denə şəhid olub, gedim hazırlığını görüm. İsmayıllı rayonu Talistan kənd qəbirsanlığında dəfn edilib. Adətən bizdə görmüşük ki, ata oğlu Çində gidərdən məzara. Mən həyatı boyu gözləməzdim ki, üçündə Allah mənə onu görsətdi. Mən, yox, oğul mənim çiğində getdim məzara. Ona görə mən girmədim, maması girdim mafanın altına. Mən heç onun üzünə də torpaq atmadım. O boyunda oğlu nə təqdim onun üzünə torpaq atmadım. Göstərdiyi qəhrəmanlıq nümunəsinə görə,
ölümündən sonra Azərbaycan bayrağı ordeni və Vətən uğrunda medalı ilə təltif edilib.